İnformasiyanın texniki vasitələrin köməyi ilə nəqli, saxlanması və işlənməsi zamanı o, ikilik kod, yəni sıfırlar və birlərin ardıcıllığı ilə təsvir edilir. İnformasiyanın ən kiçik ölçü vahidi bitdir. Bir bit, bir ikilik mövqeyin daşıdığı informasiyanın miqdarıdır. 8 bit 1 bayta bərabərdir. 1 kilobit təqribən 10 üstü 3 bitdir. 1 megabit təqribən 10 üstü 6 bitdir. 1 gigabit təqribən 10 üstü 9 bitdir. Və 1 terabit təqribən 10 üstü 12 bitə bərabərdir. İnformasiyanın nəqli zamanı onun sürəti saniyədə bitlə və ya saniyədə impulsla ölçülür. Hər ay internet kanalları ilə orta hesabla 30 terabitdən artıq informasiya nəql edilir. Bu, hərəsi 700 səhifədən ibarət olan 30 milyon kitaba bərabərdir.